Azərbaycan və Türkmenistan arasında iqtisadi və humanitar sahələrdə əməkdaşlıq üzrə birgə hökumətlərarası komissiyanın 6-cı iclası keçirilib. Komissiyanın həmsədri iqtisadiyyat naziri Mikail Cabbarov dostluq və qardaşlıq münasibətlərinə əsaslanan Azərbaycan-Türkmenistan əlaqələrinin uğurla inkişaf etdiyini, ölkəmizin Türkmenistanla tərəfdaşlığının genişlənməsinə önəm verdiyini vurğulayıb. Diqqətə çatdırılıb ki, əməkdaşlığın əsas istiqamətlərindən olan ticarətdə ciddi artım müşahidə olunur. Belə ki, yanvar-oktyabr aylarında ticarət dövriyyəsinin həcmi ötən ilə müvafiq dövrü ilə müqayisədə 6.5 dəfədən çox artıb. Tədbirdə ölkəmizin biznes və sərmayə cəlbediciliyi barədə ətraflı məlumat verilib. Türkmenistan investorları fəal əməkdaşlığa dəvət olunub. Birgə hökumətlərarası komissiyanın həmsədri, Türkmenistan Nazirlər Kabineti sədrinin müavini Batır Attayev ölkələrimiz arasında uğurlu əlaqələri vurğulayıb, tərəfdaşlığın yeni istiqamətlər üzrə inkişafı, işgüzar münasibətlərin genişlənməsi və birgə layihələrin icrası barədə fikirlərini bölüşüb. İcrasda qarşılıqlı ticarət enerji, dünya nəqliyyat, kənd təsərrüfatı və sər sahələrdə tərəfdaşlıq inkişafı barədə müzakirələr aparılıb. İcrasın sonunda hökumətlər arası komissiyanın həmsədrləri tərəfindən Azərbaycan Respublikası ilə Türkmenistan arasında əməkdaşlıq üzrə birgə hökumətlər arası komissiyanın 6-cı iclasının yekunlarına dair protokol imzalanıb. Sənədi komissiyanın həmsədrləri Azərbaycan iqtisadiyyat naziri Mikail Cabbarov və Türkmenistan Nazirlər Kabineti sədri müavini Batır Attayev imzalayıb. Sənəd iqtisadi ticarət, energetika, nəqliyyat, kənd təsərrüfatı və ərsə təlimsizliyi, şəhər salma və arxitektura eləcə də digər sahələrdə əməkdaşlığın gücləndirilməsi nəzərdə tutulur.